Aziz dostlar, ben bugün İran parlamentinin yanındayım. Şimdi bakın görün necə qəşəng yerdə yerləşir. Bak, fikir verin. Salam. Bak, fikir verin. Bu telebaşındır. Bak, parlamentin binasının yanında gör hündür yüksəkliyinə bak sen canım. No, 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 no. İndi birazdan hemen o yüksəklikdə böyük restoran zad var. İndi ora çıxmaq istəyirik. Deyilənə görə bak bu şeyin bu stoyka yoxdur. Bu stoykanın içi bütün dükkanlardır. Bak başa kimi. Fikir verin, fikir verin, fikir verin. Ha, ondan sonra bak həyatı necə qəşəngdir. Fikir verin. Baba bak uzaqda şəhər görsənir. Fikir verin. Aha. Aha, bu da bizim İran'ın parlamenti.